Hərəkəsə salam aleykum, xoş gördük. Mənim adım Toğrul Ələkbərovdur, mən Fulbright məzunuyum. 2016-2018-ci illər ərzində Fulbright proqramı çərçivəsində mən Amerikada Bowling Green State University-də, belə bir universitet var, işçilərin təhsil və inkişafı sahəsində magistr əldə eləmişəm. Hal-hazırda bu gözəl təşkilatın Amerikada oxumuş Azərbaycanlı Məzunlaşdırma Birliyinin sədriyəm. Özümü də təqdim edə bilərəm, Toğrul kimi təqdim edirəm. Toğrul və yaxud sədr Toğrul kimi tanınıram, hələ ki, gələn ilin mayına kimi. Yəqin ki, də vaxtı düşünmüşəm, yəni istəmişəm, amma bu məqsəd olmayıb ki, mən Amerikada mütləq oxuyacam. Sadəcə bir uşaq olaraq, regionda böyümüş bir uşaq olaraq, hər zaman əlbəttə ki, mən də istəmişəm ki, biz bir harcısı təhsil alalım. Amma sırf Amerika deyildi, amma elə alındı ki, bu Amerika oldu. Amerika barədə nə düşündüm? Yəni, bu Amerika barədə düşündüm ki, Amerika böyük bir qüvvədir, böyük bir ölkədir. Əlbəttə ki, stereotiplər çox az deyildi. Yəni, belə spesifik özümü hazırlamamışdım ki, yox, Amerikanlar belədir. Yəni, ümumiyyətlə, həyatımın son neçə ilində çalışmışam ki, gözləntilərimi aşağı salım ki, bəs gözləntilərim qarşılanmasa həvəsdən düşmüyüm. Sadəcə gözləyirdim ki, maraqlı olacaqdır. Hətta mən, misal üçün, qərar vermək üçün mənə bir gün vermişdik ki, bəs sən qəbul olmasan, bu universitetə qəbul olmaq istəyirsənsə, denən adını yazaq, günün axırına kimi vaxtım var, bəs universitetə məlumat verək. Mən fikirləşdim ki, mən bu universitetə tanımıram, bu top universitet deyil, bu mənim sədim universitet deyil, amma fikirləşdim ki, Amerikada oxumaq gözəl bir his olar. Onun qədər gedəndə heç bir şey yox idi, heç bir gözləntim yox idi. Dedim ki, gözləntim çox deyildi, reallıqda nə qarşıdım? Reallıqda anladığım oldu ki, Amerikanı ümumiləşdirmək olmaz. Demək olmaz ki, Amerikanlar belədir, demək olmaz ki, Amerikanlar belədir. Çünki çox istiqanlı insanlar gördüm, çox soyuqqanlı insanlar gördüm, vetsiz insanlar da gördüm. Amma ümumən, mənim gördüyüm şəhərdə, bizim yaşadığımız yerdə çox dəstəkçi insanlar idi. Amerikada yaşamaq mənim həyatımı da dəyişdi. Mən belə çox dramatikləşdirməyi sevmirəm heç nə. Amma həqiqətən düşünürəm ki, bütün bu skeptizmdən bir yerdə, özümü tanımaqla bir yerdə, mən düşünürəm ki, Amerika mənim həyatımı iki yerə böldü. İki yer olmasa belə, o bölən məqamlardan biri oldu. Və doğrudan da mən iki il ərzində çox şey öyrəndim öz barədə. Və ona görə, mənə görə xarici təhsil daha çox onlar barədə deyil, xarici təhsil birinci bizim barədə bir şeydir. Özümüzü tanıyırıq, özümüzü dərk edirik, özümüzlə daha yaxşı ünsiyyət qurmağı bacarırıq. Yəni, misal üçün, mən Amerikada artıq bir ilə yaxın tək yaşamışam, otaq yoldaşım falan olmuyor da. Və bu müddətdə mən tək yaşamağı öyrənmişəm. Mən tək yaşamaq xoşlamıram, hətta qorxuram deyərdim, amma ki, orada öyrəndim. Və bu, mən özümü tanımaqda çox kümək oldu. Və dediyim kimi, bu mənim həyatımda dönüş nöqtələrindən biri oldu. Və nə xoş ki, mən ora getdim. Baxmayaraq ki, misal üçün, bəlkə də gözləntilərim daha, misal, tədrislə bağlı gözləntilərim daha çox ucaq çıxadı. İstədiyimi ala bilmədim oradan, ixtisasla bağlı. Amma ki, ümumi şəxsi və peşəkar inkişaf baxımından çox gözəl bir təcrübə oldu. Amerikanlar Azərbaycan barədə nə bilirdi cəmiyyətdə? Yəni, çox az insan nəsə bilirdi də. Bizdə belə bir zarafat var idi. Mən özümü təqdim edəndə deyirlər ki, Toğrul, what? Niyə? Çünki deyirdim ki, my name is Toğrul. Deyirlər ki, what? Deyirdim ki, I am from Azərbaycan. Deyirlər ki, what? Sonra dedim ki, I'm studying at Bowling Green State University. Bowling what? Ona görə Toğrul what kimi yadda qalmışdım mən. Çox adam bilmirdi əlbəttə ki. Bilənlər kimlər idi? İki cür insan bilə bilərdi bunu. Ya bu insan xaricdə yaşamışdı, biraz günə görüşü daha, coğrafi görüş, bilik daha geniş idi. Ya da ki, misal üçün, bunlar hansı bir xarici dil bilirdi. Onda bir sansın ehtimal var idi. Amerikada geri dönmüşəm mi? Təəssüf ki, yox. Təəssüf ki, olmamışam. Amma ki, nə yalan deyim, olmaq istəyərəm. Çox olmaq istəyərəm məncə, hətta deyərdim. Dediyim kimi də bütün skeptizmi qoysam qırağa, mən düşünürəm ki, çox maraqlı bir yerdir yaşamaq üçün. Sən özün vəsitimi qeyb baxmaq istəyərəm, dostlarım hələ də orada onları görmək istəyərəm. Ümumiyyətlə, düşünürəm ki, ümumiyyətlə, o yerə qayıtmaq istəyərəm, o şəhərə, o balaca şəhərə belə qayıtmaq istəyərəm. Çünki çox xoş, yoldaşımla çox xoş xatirələrimiz var bizim orada. Ona görə tam deyəm mənə ki, hansı hisslər keçirirəm, amma bilər ki, çox duyğulanaram bundan bağlı. Azərbaycana qayıtmaq çətin idi mi? Desəm ki, çətin deyildi, bir yalan olardı. Mən sadəcə dedim ki, necə ki, Amerikaya gedəndə sıfır gözləntisi qoymuşdum. Qaydanda da eyni şəkildə çalışdım ki, özümü hazırlayayım buna. Çünki qaydan bir çox dostlarımız deyirdi ki, bəs həvəsdən düşəcəksən, heç bir şey eləyə bilməyəcəksən və s. və laxır. Mən amma düşündüm ki, mən 28 il ölkədə yaşamışam, ölkəni sevirəm. Mən bunu bacaracam. Ona görə gələn kimi də işə düzəldim. Çox düşünməyə vaxtım olmadı. Amma haradasa noyabr, dekabr, mənə çatdı ki, mən Azərbaycana qayıtmışam və mən Amerikada çox şey buraxıb qayıtmışam da burada.
və biraz çətin oldu. 1-2-3 ay çətin oldu. Burdan da mənə o işdə kömək olan, özümü qayıtmaqda kömək olan dostlarıma, müdiriyyətimə salamını çatdıram, təşəkkürümü bildirirəm, buna qulaq asacaqsa. Çətin idi, amma ki, sadəcə qəbul edirsən ki, sən buradasın və bura üçün çalışmalısan. Ona görə də tam özümü saldım işin içinə, layihələrin içinə ki, doğrudan da bir xeyir verim. Çünki Fulbright birinci, it's about giving back. Mən də düşündüm ki, bəs mən oxudum, amma bunu verməliyəm də insanlara, bunu qaytarmalıyam insanlara, cəmiyyətə və onu çalışdım eləməyə. Gələcək planlarla bağlı izləyənlər, mən gələcək planlarla bağlı izləyənlər çoxdur. 2 həftə əvvəl at olmuşam, yəni bu mənim bütün planlarımı dəyişib. İndi ixtisas az layihəsi üzərində işləyirik. Azərbaycanda ilk ixtisas seçimi portalı yaradırıq. 200-dən çox ixtisas barədə insanlarda məlumat olsun. Çünki mənim ixtisasıma yaxın bir şeydir bu, kariyerə planlaması. Və görürəm ki, ən çox boşluq elə bu sahədə ki, insanlar bilmirlər ki, misal üçün də sənaye mühəndisliyindən kimya mühəndisliyinin fərqi nədir? Və ya cihaz qayırma mühəndisliyinin fərqi nədir? Və ya marketingdən menecmentdən fərqi bilmirlər. Regionda bu məlumatlar yoxdur və burada artıq işə münəccimlər girir, ekstrasenslər girir, papanın yaxın dostu girir, hansı ki, ümumiyyətlə söhbətdə xəbər yoxdur və ağlıma gələni yazır ixtisasda, insan bədbəxt olur. Dediyim kimi, kariyer mərkəzi qurmağı düşünürəm, bu yaxınlarda işdən ayrılmışam və öz istədiyim şeyi qurmağı yaxınam, bu yöndə getirməyi düşünürəm, çünki düşünürəm ki, Azərbaycanda çox böyük potensial var, bizim çox bacarıqlı, bright, yəni düşüncəli, rəngarəng uşaqlarımız var, gənclərimiz var, onlar sadəcə haradasa dəstək olmaq lazımdır, haradasa qanaqlandırmaq lazımdır, haradasa həvəsləndirmək lazımdır, haradasa bir yol göstərmək lazımdır ki, bu insanlar istədiklərini çatsınlar, bu işlə məşğul olmaq istəyirəm, yəni, düşünürəm. Hansı məsləhət vermək istəyirəm Azərbaycanlı gənclərə? Yəni, mən düşünmürəm ki, mən belə ixtisas yönümlü, ixtisasım məsləhət vermək olsa belə də, düşünmürəm ki, belə bir böyük bir təcrübəm var bundan bağlı. Məsləhət odur ki, sadəcə çalışın, yəni, nəsə eləyin də. Bu gün də, misal üçün, gələndə düşünürdüm ki, əslində, bugünə kimi özümü məcbur edib etdiyim işlərə görə xoşbəxtəm, etmədiklərə görə yox. Ona görə də, əgər məqsədiniz varsa, doğrudan da çalışın ki, nəsə olsun. Fakt deyil ki, bu 100% olacaq. Mən bu qərb motivatorlar kimi demirəm ki, istə və bu alınacaqdır. Yox, alınmaya bilər. Amma ki, yox olamasına heç vaxt alınmayacaqdır. Ona görə də, birinci müəyyənləşdirin ki, kimsiz? Nə istəyirsiniz və bunun üçün çalışın və uyğun olsa əlbəttə ki, bu olacaqdır. Yəni, biz doğrudan da bəlkə də bütün istədiyimiz şəraitimiz yoxdur ki, amma biz onlarla, milyonlarla insanlardan daha yaxşı yaşayırıq hal-hazırda və demirəm ki, bunun üçün sadəcə şükür edin, bunun üçün çalışın ki, daha yaxşı ölkədə yaşayaq. Cəmiyyət üçün bir işlər görün, kiçik bir dəstək olun, əlindən tutun. Yıxmaq, baltalamaq, pisləmək hər zaman imkanımız olacaq, amma bu bizə heç vaxt kömək olmayacaqdır. Gəlin bir yerdən nəsə bu ölkəmiz üçün eləyək. Cəmiyyət olaraq da mən alamlı olaraq çox sevincliyəm ki, bizim cəmiyyətdə çoxlu yaxşı, bacarıqlı, düşüncəli, çalışmaq istəyən insanlar var. Onlarla belə işləməyə çox böyük zövq alıram və inanıram ki, biz hər zaman daha yaxşı dinləməyə qadirik. Təşəkkür edirəm.